İlin ilk və gəliz həftəsinin əsas hadisələrindən birinin təhlilinə çalışacağıq. Qazaxıstanda baş verənlər nə idi? Niyə belə oldu? Niyə indi? Sonra necə olacaq və bütün bunlardan hansı nəticələr çıxarılmalıdır? Mövzu o qədər geniş və çox tərəflidir ki, haradan başlayıb hansı tərəfə getmək haqda qərar vermək bir qədər çətindir. Ona görə gəlin elə bu sualdan başlayaq. Qazaxıstanda baş verənlər narıncı inqilab idimi, yox, əgər deyildisə, onda hansı texnologiyadır? Sual həm də buna görə vacibdir ki, bu halda alət də sahibinə işarə eləyə bilər. Qazaxıstanda yaşananlar Qərbin hazırladığı və əvvəlcə MDB məkanında, sonra Ərəb baharı şəklində yaxın şərqdə tətbiq etdiyi siyasi texnologiyanın eynisi deyildi. Onun bir qədər dəyişdirilmiş və daha effektiv hala gətirilmiş yeni modifikasiyasıydı. Sanki Rusiyalı texnologlar Qərbə göstərirdilər ki, buyurun, biz sizin texnologiyanı özünüzdən də yaxşı tətbiq eləyə bilərik. Qərbin bu cür planlarında adətən müasir informasiya alətlərindən geniş istifadə olunur. Məsələn, Facebook, Twitter, YouTube hadisələrin əsas qəhrəmanlarına çevrilirlər. Tutaq ki, Misir inqilabının fəallarından olan Fəvvaz Rəşid deyirdi, biz Facebookda mitingi təyin, Twitterdə təşkil eləyir, YouTube-da isə onun haqqında dünyaya danışırıq. Amma Qazaxıstan böhranında bunların heç biri yox idi. Biz nə Facebookdan geniş istifadəni gördük, nə Twitterdən, nə də YouTube-dan. Bu çox maraqlı detaldır. Demək, ixtişaşları təşkil edən qüvvə əmin olub ki, həmin sosial şəbəkələr onun planını poza bilərlər və əvvəlcədən onları ssenariyə daxil etməyib. Çox ağıllı düşünülüb. Yəni, bu alətlər mənim deyil, mən onlardan istifadə eləmirəm. Fəqət bu halda başqa sual yaranır. Qazaxıstan kimi nəhəng ərazidə etirazçılar bir-biri ilə necə əlaqə saxlayır, fəaliyyətlərini necə koordinasiya edirdilər? Demək, daha güclü, effektiv və peşəkar koordinasiya kanalları olub. Bu artıq kifayət qədər peşəkar və gizli təşkilatçılıqdan xəbər verir. Əks halda ixtişaşların yanvarın birində bayram vaxtı, cəmiyyətin işdən gücdən uzaq, rahatlandığı bir vaxtda necə başlamasını da izah etmək çətindir. Maye qazın qiymətinin artmasına cavab olaraq ilk mitinglər yanvarın ikisində neft sənayesinin cəmləşdiyi Manqışdağ bölgəsində keçirildi. Yanvarın 4-də hökumət vəd etdi ki, etirazçıların tələbləri yerinə yetirilərək qazın qiyməti əvvəlkindən də aşağı 50 təngəyə salınıb. Məntiqlə bununla hər şey qurtarmalı idi. Çünki etirazlarda irəli sürülən əsas tələb artıqlaması ilə yerinə yetirilmişdi. Lakin əksinə, ixtişaşlar genişlənməyə və ölkənin digər yerlərinə də yayılmağa, üstəlik siyasi xarakter almağa başladı. Manqıştaudan xeyli uzaqda yerləşən Almatı əsas mərkəzə çevrildi. Ayın 4-dən 5-nə keçən gecə Qazaxıstan hökuməti istifaya getdi. Səhər tezdən Prezident Tokayev rus dilində xalqa müraciət edərək cəmiyyətin birliyini pozmaqda maraqlı olan destruktiv şəxslərin çağırışlarına uymamağa səslədi. Xuliqanlıq edən ünsürlərin yüksək səviyyədə təşkilatlanmış olmaları diqqəti cəlb edir. Bu, onu göstərir ki, qəsdçilərin yaxşı düşünülmüş və maliyyələşdirilmiş fəaliyyət planları var. Ona görə də dövlət başçısı və bugündən həm də Təhlükəsizlik Şurasının rəhbəri kimi maksimal dərəcədə sərt davranmaq niyyətindəyəm. Paralel olaraq Prezident həssas sosial təbəqənin müdafiəsini gücləndirmək üçün təkliflər paketi irəli sürdü. Amma etirazçılar sakitləşmək bilmədilər. Ayın 5-i axşam Qasım Jomart Tokayev ixtişaş törədənləri terrorçu adlandıraraq yardım üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etdi. Ən qəribəsi bu idi ki, o baş verənləri xarici müdaxilə adlandırdı. Oxşar fikir Rusiyanın Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda da yer almışdı. Xaricə qaçmış bankir Muxtar Ablyazov özünü etiraz aksiyalarının lideri adlandıraraq Kiyev şəhərinə gəldi. Ayın 6-sında hakimiyyət silahı yerə qoymayanların məhv ediləcəyini bildirdi. Prezident Tokayev bəyan etdi ki, təhlükəsizlik qüvvələrinə xəbərdarlıq etmədən atəş açmaq tapşırılıb. Ayın 7-sində artıq 26 nəfər öldürülmüş, 4000 nəfər həbs olunmuşdu. Asayiş keşikçilərindən ölənlərin sayı 20-yə çatıb. Mindən çox şəxs xəsarət alıb. İş adamları onlara 5 gündə 183 milyon dollarlıq ziyan dəydiyini bildirirlər. Bütün bunlara inqilab demək düzgündürmü? Düşünürük ki, yox.
Ona hibrid əməliyyat demək daha doğru ola bilər. Bir neçə ingredient eyni nöqtədə birləşdirilərək, eyni qazanda qaynadılaraq partlayıcı qarışıq əmələ gətirilmişdi. Maya qazın bahalaşmasına etiraz bildirən insanların qısa vaxtda hansı mənbələrdən silah əldə edərək yaraqlı inqilabçıya çevrilmələri böyük sual olaraq qalır. Bu transformasiya son dərəcə sürətlə baş verdi, adətən başqa ölkələrdə. Sosial etirazların gəlib silahlı qarşı durmaya çevrilməsinə ən azı bir həftə lazım gəlirdi. Amma Qazaxıstanda belə xırdalıqlara vaxt itirilmədi, hər şey ildırım sürəti ilə baş verdi. Sanki gözlənilmədən külək qalxdı və 4 günə ortalığı dəyişib sakitləşdi. Qərb dövlətləri reaksiya verməyə belə macal tapmadılar. Onlar nəyin baş verdiyini anlayanda artıq kollektiv təhlükəsizlik müqabiləsi təşkilatının sülhməramlı qüvvələri təyyarədən Qazaxıstana inirdilər. Qərbdəkilərə ancaq baş vermiş hadisəyə post-faktum münasibət bildirmək qaldı. Həm Ağ Evin, həm də Dövlət Departamentinin sözcüləri James Saki və Ned Rice bəyan etdilər ki, Qazaxıstan hakimiyyətindən Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlarını niyə çağırması ilə bağlı əsaslandırılmış izah gözləyirlər və maraqlanırlar ki, ümumiyyətlə bu addım nə qədər legitimdir. Vaşinqtonun Qazaxıstanda insan hüquqlarının durumunu izləyəcəyi haqda bəyanatı isə pişmiş toyuqları da güldürürdü. 26 nəfər ölüb, 1000 nəfər yaralanıb, 4000 nəfər həbs olunub. Vaşinqton isə insan haqlarının durumunu izləməkdə davam edəcək. ATƏT rəhbərliyi edən Polşanın Xarici İşlər Naziri Zbigniew Raunun yazdığı tweetdə tərəfləri demokratik proseslərə, sərbəst toplaşmaq və söz azadlığı hüququna hörmətlə yanaşmağa çağırması iş işdən keçəndən sonra qapını bağlamaq haqdakı məşhur məsəli yada salırdı. Belə bəyanatlar sübut edir ki, Qərbin təşkilatları və liderlərinin Qazaxıstandakı real vəziyyətdən xəbərləri yoxdur. Ona görə də Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken dərindən düşünüb götür-qoy edəndən sonra belə bir nəticəyə gəlib ki, bundan sonra Rusiyanın Qazaxıstanda təsiri artacaq. Əgər qərb liderləri yumor hisslərini nümayiş etdirmək istəyirlərsə, Guardian oxusunlar. Orada soyuq müharibə dövrünün köhnə bir lətifəsi çox uğurla xatırlanmışdı. 1968-ci ildə SSRİ qoşunları Çexiyaya girəndə, Qərbdə zarafatla deyirlər ki, Varşava müqaviləsi təşkilatı öz üzvünün ərazisinə müdaxilə edən yeganə hərbi blokdur. İndi isə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı heç bir kənar müdaxilə olmadan öz üzvünün ərazisinə qoşun yerdən yeganə hərbi blok oldu. Maraqlı paralel idi. Bu tələskənlik nə üçün lazım idi və niyə vaxt məhz indi seçilmişdi? Əvvəla onu deyək ki, fevralın əvvəllərində Çində qış olimpiya oyunları keçiriləcək və Pekinin başı hazırda son hazırlıq işlərinə qarışıb. Amerika Birləşmiş Ştatlarının təşəbbüsü ilə 10 ölkənin həmin oyunları boykot etməsi gərginliyi yeni səviyyəyə qaldırdığından, Çinin həmin mövzuda qərblə hansısa formada işbirliyi əvvəlcədən istisnadır. İkincisi, yanvarın 10-da Cenevrədə Rusiya-NATO Şurasının iclası başlayır. Amerika Birləşmiş Ştatlarının dövlət katibinin birinci müavini Wendy Sherman'ın iştirak eləyəcəyi görüşün gərgin keçəcəyi əvvəlcədən bəllidir. Rusiya Alyansdan qəti şəkildə tələb eləyir ki, keçmiş Sovet ölkələrinin hesabına şərqə genişlənməyə son qoysun. Ni одного дюйма на восток, сказали нам в 90-е годы. 90-cı illərdə bizə söz vermişdilər ki, şərqə doğru bir düyüm də genişlənməyəcəklər. Nə oldu? Atdılar. Həyasızcasına aldatdılar. NATO 5 genişlənmə dalğasından keçdi. Və indi buyurun, Rumuniyada, Polşada NATO-nun silah sistemləri yerləşdirilir. Nədir bəyəm? Biz Birləşmiş Ştatların, yoxsa Britaniyanın sərhədlərinə getmişik? Yox, onlar bizim üstümüzə gəliblər. İndi deyirlər, Ukraynada NATO-da olmalıdır. Söhbət budur. Siz isə məndən zəmanət istəyirsiniz. Zəmanəti siz bizə verməlisiniz. Özü də dərhal. İndi, 10 illərlə çərənləmədən. Biz deyirdik ki, NATO-nu genişləndirmək lazım deyil. Axı söz vermişdiniz.
Cavab verdiler ki, hanı, kağızın harasında yazılıb? Yoxdur və salam, itilin buradan. İndi biz cavabında nəsə etməyə çalışanda isə siz narazıçılığınızı bildirirsiniz. Götürün öz narazıçılığınızı da sürüşün buradan. Nəyi lazım biliriksə, onu da edəcəyik. Yanvarın 12-sində eyni məsələ ATƏT formatında da müzakirə ediləcək. Yəni, Çinin başı olimpiyadaya qarışıbsa, Qərbin də başı Ukrayna, NATO, Rusiya problemi ilə məşğul edilib. Avropa və Amerika neçə vaxtdır ki, Rusiyanın Ukrayna ilə bağlı hərbi planlarını müzakirə edirlər. Hətta Qərb mediası açıq şəkildə Putinin Ukraynaya qoşun yerdəcəyini yazır, xəritələr paylaşır. Amma heç kimin gözləmədiyi halda Rusiya tamam başqa bir cinahda, tamam fərqli bir gediş etdi. Aydındır ki, həm Ukrayna, həm də Qazaxıstan məsələsində Qərbin Rusiya ilə paralel şəkildə danışmağa diplomatik və siyasi resursları yetməyəcək. Birinin üstündə fokuslanmaq və digərini arxa plana keçirmək lazım gələcək. Yəni, hibrid əməliyyat üçün bundan yaxşı vaxt seçmək mümkün deyildi. Hərçənd, o da mümkündür ki, NATO ilə qarşı duruma bilərəkdən diqqəti Qazaxıstanda baş verəcək hadisələrdən yayındırmaq üçün gərginləşdirilibmiş. Yaxşı, lap tutaq ki, vaxt ideal seçilmişdi. Bəs bu ideal vaxtda görülən işin mahiyyəti nədir? Məqsəd sadəcə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülh məramlarını Qazaxıstana yeritmək ola bilməzdi axı. Növbəti mərhələlər nə ola bilərlər? Gəlin, bu ana qədərki əsas dəyişikliyə fikir verək. İxtişaşa qədərki Qazaxıstan ilə indiki Qazaxıstanın arasında əsas fərq nədir? Düzdür. El başı Nazarbayevin çıxdaş edilməsi, el başını itirib. İxtişaşlar başlayan gündən əsas şüarlardan biri bu idi. Şal, ket, yəni qoca, get. Onun Taldıqurqandakı heykəlinin aşırılması isə dərhal etirazın simvollarından birinə çevrildi. Belə görünürdü ki, hadisələri təşkil edənlərin ilk və əsas hədəflərindən biri lap əvvəldən el başı olub. Amma hər şeyin bu qədər sadə olmadığını başa düşmək üçün Nazarbayevi düzgün qiymətləndirmək lazımdır. O, Qazaxıstan dövlətini quran adam və xalqın həqiqi axsaqqalıdır. Qazaxları vahid dövlət və xalq halında birləşdirən güclü fiqurdur. Nazarbayev ölkəsinin tarixini də, bugününü də, Rusiyanın rolunu və təsirini də dərindən anlayırdı. O, Moskvanı qıcıqlandırmadan Qazaxıstan xalqını şimaldan fərqli bir istiqamətə aparmağa çalışır və bunu addım-addım edirdi. Nazarbayevin səhnədən götürülməsi Qazaxıstanın tarixi inkişaf yolunda dəyişikliyə səbəb ola biləcək qədər güclü hadisədir. Gedişatdan belə anlamaq olur ki, Qazaxıstan hakimiyyətinin daxilində Nazarbayevə qarşı xaricdən idarə edilən bir qruplaşma yaradılıb. Elbaşı ilə arasında gərginlik olan varisi Qasım Cömart Tokayev və Milli Təhlükəsizlik Komitəsinin rəhbərliyi də həmin qruplaşmaya daxil olublar. Məhz buna görə Təhlükəsizlik Komitəsi ölkədə peşəkar ixtişaşların yetişdirilməsi istiqamətində hazırlıq getdiyini görməzliyə vurub. Amma Nazarbayevin belə sakit getməsi və indiyə qədər də susması xeyli suallar doğurur. Onun artıq bitdiyini və aşırılan heykəli kimi tarixin arxivinə göndərildiyini iddia edənlər az deyil. Fəqət bu da mümkündür ki, elbaşı öz gedişini etmək üçün məqamı gözləyir və biz onun yenidən səhnəyə qayıtdığını görəcəyik. Nazarbayev açar figur idi. O, Avropa Birliyindən Çinə qədər ki, coğrafiyada Türk dövlətlərindən ibarət yaranacaq körpünün Orta Asiya hissəsinin memarı sayıla bilərdi. Bu layihə reallaşacaq, amma sual budur. Kim nəzarət eləyəcək? Bu sualın təxminən 200 illik tarixi var. 19-cu əsrin əvvəllərində Britaniya ilə Rusiya arasında Orta Asiyaya nəzarət etmək uğrunda Rudyard Kipling'in Kim romanında işlətdiyi ifadə ilə böyük oyun adlanan geosiyasi mübarizə başlamışdı. Ruslar çalışırdılar ki, bir oxla iki quşu vuraraq Orta Asiyanın pambıq becərilən ərazilərini tutmaqla, eyni zamanda ingilislərin nəzarətində olan Çin və Hindistandan qərbə gedən quru yollarını öz nəzarətlərinə götürsünlər. İngilislər isə Əfqanistanı və İranı Rusiyaya qarşı qoymaqla buna imkan verməməyə cəhd göstərirdilər. Bu mübarizənin əsas vektorlarından biri də Azərbaycandan keçirdi. Hətta daha artığın deyə bilərik.
Rusya tarixşünaslığına görə böyük oyun adlanan qarşı durmanın ilk hərbi toqquşması 1812-ci ilin oktyabrın 18-də baş verən Aslan Düz döyüşüdür. Güney Azərbaycanda olan həmin döyüş bir il sonra imzalanan Gülüstan müqaviləsini aparıb çıxarmışdı. O vaxtki böyük oyun 1907-ci ilin İngiliz-Rus konvensiyasının imzalanması ilə başa çatmışdı. Vəziyyət dəyişirdi, qarşıda Antantanın yaradılması gəlirdi və s. və ilaxır mövzudan çox yayınmayaq. Bugün sanki həmin vəziyyətin bənzəri təkrarlanır. Əfqanistanda ilk baxışdan qərbin antagonisti kimi görünsə də, əslində qanunsuz övladı olan və gedərkən də xeyli silah-sursat qoyduqları Taliban hakimiyyətə gəlib. Çindən Avropaya yeni dəhlizin qurulması aktuallaşıb. Bu fonda Türk dövlətləri təşkilatı yaranaraq Orta Asiyanın Türk ölkələrinə yeni perspektivlər vəd edir. O ölkələrə ki, Rusiyanın ayrı-ayrı siyasətçiləri vaxtaşırı onları hətta dövlət saymadıqlarını deməkdən belə çəkinmirlər. Belə bir vəziyyətdə istər-istəməz 200 il əvvəlki situasiyanın bənzəri formalaşır. Əsas fərq ondadır ki, kollektiv qərb o vaxtki Britaniya imperiyası deyil. Qərb çox qocalıb, liderliyi institutundan imtina eləyib və böyük oyunları əvvəlki kimi oynaya bilmir. Bu isə əslində oyunu daha təhlükəli eləyir. Qazaxıstandakı hibrid əməliyyatın çevikliyi, sürəti, gözlənilməzliyi göstərdi ki, bu texnologiyalar getdikcə daha qorxulu şəkil alırlar. Çünki xalqların kütləyə çevrilməsi, kütlələşdirilməsi daha asan və ağrılı baş verir. Bəli, kütlələşdirilən xalqlar sonradan başlarına da döyə bilərlər, amma gec olacaq. İndi kiçik dövlətlər və onların xalqları əvvəlkindən də daha ehtiyatlı, daha sayıq olmalıdırlar. Çünki geosiyasət böyük qüvvələrin öz siyasi məqsədlərinə çatmaq üçün coğrafiyadan istifadə etmələri haqda təlimdir. Gördüyünüz kimi, bu tərifdə xalq anlayışına yer yoxdur. 200 il əvvəl böyük oyunlarını aparanda nə Rusiya yerli xalqları fikirləşirdi, nə də ingilislər. Bugün də geniş mənada heç nə dəyişməyib. Belə şəraitdə dövlətin, onun güclü olmasının əhəmiyyəti 1-1 artır. Dövlət də, vətəndaş da əvvəlkindən qat-qat güclü və möhkəm olmalıdır. Möhkəm olmalıdır.